Universitetin rektoru Kamil John Karimov festivalın əhəmiyyətindən danışıb. Bildirib ki, ənənəvi olaraq keçirilən bu festival universitetin öyrəncilərinə müxtəlif xalqların mədəniyyətləri, incəsənəti, adət və ənənələri ilə tanış olmaq və bu mövzuda biliklərini artırmağa imkan verir. Azərbaycan güşəsində təşkil olunan kitab sərgisində Heydər Əliyev fondu tərəfindən rus və ingilis dillərində çap edilən nəşrlər, Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı əsərlər iştirakçıların böyük marağına səbəb olub. Orada ölkəmizin mədəniyyətinə dair stend, Qarabağ geyimləri, suvenirlərimiz, milli musiqi alətlərimiz, Azərbaycanın müxtəlif regionlarına məxsus xalçalarda nümayiş etdirilib. Nümayiş etdirilən video çarxda Azərbaycanın füsunkar mədəniyyəti, turizm imkanları təqdim edilib. Tədbirdə bir neçə xarici ölkənin təmsilçilərinə fəal əməkdaşlığa görə fəxri diplomlar verilib. Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov da təltif olunub.